Bildiğiniz kimi mayın 21-də Dağlıq Qarabağda bundan öncə keçirilən seçkinin andiçmə mərasimi baş tutacaq və qondarma rejimində seçilən prezident andiçərək posta əyləşəcək. Bununla bağlı Azərbaycan tərəfi nə etməlidir? Təşəkkür edirəm gəldiyiniz üçün. Azərbaycan tərəfinin edə biləcəyi bir şeydir. Nə bəyanatlara, nə siyasi partiyaların yığışmasına, nə xarici işlər nazirinin nota verilməsinə heç bir ehtiyac yoxdur. Torpaqlar işğaldan azad olunmalı. Əgər danışıq var, məlbəti, 1994-cü ilin 12 may atəşkəsindən bu günə qədər perspektivsizdirsə, Ermənistan bütün beynəlxalq hüquq normalarını və prinsiplərini pozaraq, qeyri-qanuni məskunlaşma həyata keçirirsə, Azərbaycanın torpaqlarından BMT qətnamələri olmasına rəğmən çıxmaq istəmirsə, işğal etdiyi torpaqlar üzərində fərqli bir siyasət yürüdürsə, Azərbaycan torpaqlarını işğal etmək üçün müharibə yolunu seçməlidir. Mən hələ bundan çox-çox əvvəl təklif etmişdim ki, Ermənistan işğal etdiyi ərazilərdə obyektlər tikirsə, evlər tikirsə, məskunlaşma həyata keçirsə, Azərbaycan tərəfi heç kimlə məsləhətləşmədən, heç kimdən də qorxmadan, heç bir hüquq normasını pozmuş deyil bu. Dərhal bombalamalıdır, dərhal aviasiyanı qaldırmalıdır və həmin ərazilər bombardman edilməlidir. Çünki bu, bütün hüquq normalarına, beynəlxalq prinsiplərə və o cümlədən BMT qətnamələrinə ziddir. İndi də Ermənistan artıq fərqli bəyanatlar səsləndirir. Daxili auditoriya üçün səsləndirir, bizi aşağılayaraq mövqələr sərgiləyir. Azərbaycan torpaqlarının işğaldan azad olub etməyin hər yolunu seçməlidir. Alternativi yoxdur. Kimsədən də çəkinmək lazım deyil. Nə beynəlxalq aləmin, nə deyəcəyindən, nə daxildə, nə olmağından asılı olmayaraq. İnsanımız qiymətlidir bizim üçün. Biz heç bir insanımızın həyatını itirməsini istəməzdik bu müharibədə. Lakin dövlətimiz bizə ona görə vacibdir ki, hüquqi dövlət anlayışında insan daha güclü olur. İnsan daha azad və sosial cəhətdə güvənli yaşayır. Hüquqi dövlətin bir şərti də ərazilərinin bütün nöqtələrində suveren hüquqlarını bərpa etməsidir. Biz bunun üzərində fəaliyyətə başlamalıyıq. Adının kim nə istəyir beynəlxalq aləmdə, necə istəyir ilə müəyyən etsin. Ermənistan danışıqlar masası arxasında əyləşmək istəmir. İstəyəndə şıltaq adamlar kimi, dəcəl uşaqlar kimi öz təkliflərini ləri sürür. Bizlə danışıqda özünü konstruktiv göstərməyə çalışır. Dünyaya müxtəlif bəhanələr uydurur. Bu bəhanələrin hamısını kəsməyinin bir yolu Azərbaycanın işğal etdiyi torpaqları hər bir yolundan geri qaytarmanın ən azı prinsiplərini ortaya qoymalıdır. İlk əməliyyatlarımız sərhəd boyu başlamalıdır. Azərbaycanın İranla sərhədi bütövlükdə Azərbaycanın nəzarətində keçirilməlidir, Kəlbəcər nəzarətində keçirilməlidir. Ondan sonra isə digər ərazilər barəsində Ermənistan tərəfi düşünmək olacaq. Bunun hərbdən başqa ayrı yolu, ayrı çıxış yolu yoxdur. Bugün inaqorasiya keçirəcəklər, andiçmə keçirəcəklər Şuşada, sabah bir başqa tədbir keçirəcəklər, 9 mayda parad keçirdiklər və s. yeyib içirlər, rəqs edirlər. İnsanlarımızın hissi ilə, dövlətimizin hissi ilə oynamaq yetər. Mən isə bilirəm ki, Azərbaycan bu addım atmalıdır, Azərbaycan iqtidarı. Biz də Azərbaycan iqtidarından ümumi partiyası olaraq tələb edirik. Ya bu addımları atsın, torpaqları işğaldan azad etsin, ya da desin ki, nə diplomatiya xətti ilə, nə də hər yolu ilə biz bu problemi həll edə bilmirik. Görəvdən çəkilsin, onu həll edə biləcək iqtidar formalaşsın. Qarabağla bağlı iqtidarın qəbul edəcəyi bütün addımlarda yanındayıq, bütün addımlarını dəstəkləyəcəyik. Təbii ki, torpaqların işğaldan azad olunması istiqamətində. Hər olacaqsa, bir əsgər kimi, hər olacaqsa, bütün siyasət dayandırıb, vətəndaş olaraq hakimiyyətin yanında dayanacaq. Yetər torpaqlarımız işğaldan azad olunsun. Amma siz getdiniz məsələlərlə bağlı Azərbaycan tərəfi 30 ilə yaxın müddətdir ki, heç bir uğurlu bir addım atmır. Ən azından cəmiyyət belə deyir. Paşinyanın Şuşaya səfəri birinci dəfə deyil. Ardınca da Xarici İşlər Nazirliyi bunların hər birinə ayrı-ayrılıqda bəyanatlar verir, notlar təqdim edir. Bu notlardan, bu bəyanatlarla, bu çağırışlarla hara gedir? Durdurulmalıdır bu. Heç kimdən də çəkinmək lazımdır. Heç kim bizi nə asmayacaq, nə kəsməyəcək. Heç kim bizi buna görə öldürməyəcək. Biz torpaqlarımızı işğaldan azad edirik. Bəyanat da verəcəklər, əleyhimizə mövqə də ifadə edəcəklər. Necə ki, lehimizə 852 872-874 sayılı qətnamələr var BMT-də.
Lehimizə müddətnamələr var. Nəyi dəyişib ki, torpaqların işğaldan azad olunubmu? Avropa Birliyi də, Avropa Şurası da, İslam Konferansı Təşkilatı da hamısı Azərbaycanın xeyrinə qərarlar veriblər zaman-zaman ki, bu torpaqlar Azərbaycanında dəyişən bir şey olmuyor. Sabah da əleyhimizə verərlər. Necə ki, bu qərarlar bizim deyimizə, Ermənistanın əleyhinədir, Ermənistan mövqeyinə əl çəkmiş. Sabah da biz torpaqlarımızı işğaldan azad edəndə senatorlarla əleyhimizə bəyanat verə bilər, ayrı-ayrı beynəlxalq təşkilatlarla, hətta bizi sülh danışıqlarını pozmaqda da günahlandıra bilərlər, atəşkəs pozmaqda da. Amma biz bundan çəkinməməliyik. Çünki artıq orada məskunlaşmanı həyata keçirən və Azərbaycan dövlətinin hissi ilə oynayan, o cümlədən işğal prosesini davam etdirməklə bağlı niyyətlər ifadə edən qarşımızda bir işğalçı dövlət var. Qorxmadan, çəkinmədən, itkilərdən də qorxmaq lazımdır. Vietnam öz müstəqilliyini qorumaq üçün 5 milyona qədər itki verdi. Əfqanistan az qala 1 milyon itki verdi, amma dövlət müstəqilliyini qorudu. Gərəkirsə 10 milyonun 1 milyonu itki verəcək, 10 milyonun 1 milyonu, 9 milyonun rifah, hür, azad və bütün Azərbaycanda yaşaması üçün hüquqlarından keçəcək, canından keçəcək. Yetər ki, dövlətimiz yaşasın. Bu qərar olmalıdır və hakimiyyət də bu qərarı qəbul etməlidir. Edə bilmirsə, cəmiyyətlə də açıq deməlidir proseslərdən kənarlaşmalıdır. Azərbaycanla Ermənistan sərhədini qoruyan və onun keşiyini çəkən dövlət sərhəd xidmətində bir neçə gün bundan öncə dövlət təhlükəsizlik xidməti əməliyyat keçirdi və bir general həbs oldu və vəzifəsindən azad olundu. Sizin fikrinizsə bu əməliyyatlar orduda da, yəni Müdafiə Nazirliyində davam etməlidir mi? Yoxsa mənim düşüncəmə görə korrupsiya və rüşvət qorulara qarşı mübarizə aparılırsa sistemdə ardıcıl aparılmalıdır. Rüşvət, korrupsiya harada varsa, yerindən, məkanından, hakimiyyətə münasibətindən, yaxınlığından, vəzifəsindən asılı olmayaraq hər tərəf aparılmalıdır. İstərdim ki, bu sistem olsun. Və mən korrupsiya və rüşvət qorulur adına aparılan bütün mübarizələrin hamısında hakimiyyətin mövqeyini təqdir edirəm. Hakimiyyətin mövqeyini alışlayıram. Amma seçmə üsullarına yox, ayrı-ayrı fərqlər üzərində yox, bütün sistemin korrupsiyasız və rüşvətsiz bir sistem halına gəlməsi üçün daha geniş mübarizəyə, daha ardıcıl və proqram xarakterli mübarizəyə ehtiyac var. O mübarizənin ortada olmasını istəyirəm. Amma hər halda, əgər bu əməliyyatlar da keçirilirsə, ən azı siyasi və demək, cinayət iradəsi, cinayət törədənlərə qarşı iradə nümayiş etdirilməsi heç olmasa cəmiyyətin bəlli bir kəsimini, hakimiyyətdə olanların bəlli bir kəsimini əməllərindən çəkindirə bilər. Davamlı olacaqsa, sistem halını alacaqsa, Azərbaycan cəmiyyəti bundan qazanacaq. Yox, kampaniya xarakteri olacaqsa, hər şey yenidən bərbad olacaq.